taxılçılıq rayonu larından olan Biləsuvarda kütləvi taxıl biçininə başlanılıb. Biçin kampaniyasının mütəşəkkil qaydada aparılmasından ötürü 80-dən çox taxıl biçən kombayn sahələrə çıxarılıb. Bu il Biləsuvarda 34845 hektar sahədə taxıl becərilib. Bunun da 21119 hektar arpa qalanı buğdadır. Artıq arpa sahələrinin 11000 hektarında biçim başa çatdırılıb. Orta məhsuldarlıq 31 sentner təşkil edir. Bu da ölkə üzrə hazırki göstəricidən yüksəkdir. Keçən illərin məhsulumuz biraz zəif olub. Yəni 30 sentner, 31. İndi görünür, bəlkə 50 sentner var hələ. Təzə başlamışıq. Məsələn, qonşu 50 sentiner biçib. Çox gözəl. Bütün bunlar hamısı dövlətimizin sayəsində olub. Bizə vaxtında subsidiya verib, gübrə verib. Biləsuvarla yanaşı digər Aran rayonlarında da arpa biçininin iyunun 16-sına kimi başa çatdırılması nəzərdə tutulur. Bunun üçün də biçinə 1900-ə yaxın kombayn cəlb olunub. Həmin kombaynların dislokasiya olunduğu ərazilərdə hansı kənddə, hansı qəsəbədə və nə qədər yer işləmələrinə GPS izləmə nəzarət sistemi vasitəsilə nəzarət həyata keçirilir. Bugünkü günə hal-hazırda bizim biçin apardığımız rayonlarda kütləvi şəkildə əsasən arpa biçini həyata keçirir ki, hələ ki hansısa bir texnika çatışmamazlığı və yaxud da ki hansısa başqa bir problemimiz mövcud deyil. Bu il hava şəraiti əlverişli keçdiyindən ötən illə müqayisədə biçin daha sürətlə gedir. Bugünə qədər 112000 hektardan artıq sahədən arpa toplanıb. Ümumilikdə isə ölkə üzrə bu mövsüm 375000 hektardan artıq sahədə payızlıq arpa becərilib. Apardığımız monitorinqlər və biçinin gedişi də göstərir ki, bu ildə taxıl üzrə istər buğda, istər arpa üzrə orta məhsullarlıq ötən ilin müvafiq göstəricisindən kifayət qədər yüksək olacaq. Artıq 3 rayonda Cəlləbad, Göyçay və Şamaxıda kiçik sahələrdə buğda biçininə də start verilib. Dağlıq rayonlarda isə taxılın toplanmasına iyunun 18-dən başlanılacaq. Ümumiyyətlə bu il 1 milyon hektara yaxın ərazidə taxıl əkilib. Röya Qarabağlı, Şahin Həsənov, Xəbərlər. Ölkəmizdə barama tədarükünə də başlanılıb. Tədarükə ilk başlayanlar sırasında qaxlılar.